Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkəmizdə və dünyada baş verən hadisələrdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. İyulun 24-də saat 22 radələrində Hərbi Hava Qüvvələrinin Mi-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radarlardan itib. İlkin ehtimala görə aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb. İyulun 24-də saat 22:00 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radarlardan itib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, ilkin ehtimala görə aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb. Pilotun axtarışı və xilas edilməsi üçün təxirəsalınmaz tədbirlər həyata keçirilir. Müdafiə Nazirliyinin tapşırığına əsasən yaradılan komissiya qəzanın səbəblərinin araşdırılmasına başlayıb. Hərbi prokurorluq dənizə düşən təyyarə ilə bağlı açıqlama yayıb cinayət məcəlləsinin 342.2-ci maddəsi ilə isə cinayət işi başlanılıb. Hərbi prokurorluqda Hərbi Hava Qüvvələrinin Mi-29 təyyarəsinin Xəzər dənizinə düşməsi ilə əlaqədar Cinayət Məcəlləsinin 342.2-ci maddəsi ilə cinayət işi başlanaraq, Hərbi prokurorluğun təcrübəli və peşəkar işçilərindən ibarət istintaq qrupu yaradılıb və təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilməyə başlayıb. Bu barədə Hərbi prokurorluğun mətbuat xidmətində məlumat verilib, bildirilib ki, hazırda ibtidai araşdırma intensiv davam etdirilir, hadisə yeri müəyyən olunaraq baxış keçirilməsi, iş üçün əhəmiyyət kəsb edən predmetlərin götürülməsi, hadisə şahidlərinin dairəsi müəyyən edilərək onların dindirilməsi, müvafiq ekspertizaların keçirilməsi və eləcə də digər zəruri istintaq hərəkətlərinin icrası təmin edilməklə qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlər görüləcək. Qeyd olunub ki, Azərbaycan hərbi prokuroru Ədliyyə general-leytinantı Xanlar Vəliyev də istintaq qrupu ilə birlikdə hadisə yerinə gedib. Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov iyulun 24-də Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması ilə bağlı məlumat yaymışdı. Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev Kanal 13-ə müsahibəsində bildirib ki, Bayram Məmmədovun dedikləri yalandır və bu barədə yayılan xəbərlər həqiqəti əks etdirmir. Bakı Şəhər Baş Polis İdarəsinə belə bir şəxsin çağırılması barədə məlumat yoxdur. Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov iyulun 24-də Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması ilə bağlı məlumat yayıb. O bildirib ki, Bakı Şəhər Baş Polis İdarəsindən atasına zəng ediblər. Atasına zəng edən şəxs özünü idarənin tədqiqat şöbəsinin əməkdaşı kimi təqdim edib və bugün idarəyə gəlməsini istəyib. Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev Kanal 13-ə müsahibəsində bildirib ki, Bayram Məmmədovun dedikləri yalandır və bu barədə yayılan xəbərlər həqiqəti əks etdirmir. Bakı Şəhər Baş Polis İdarəsinə elə bir şəxsin çağırılması barədə mətbuat xidmətində heç bir məlumat yoxdur. Sosial şəbəkələrdə Bayram Məmmədovun Bakı Şəhər Baş Polis İdarəsinin təhqiqat və istintaq şöb idarəsinə çağırılması ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Bakı Şəhər Baş Polis İdarəsinə Bayram Məmmədov adlı şəxs nə dünən, nə bugün, nə də sabah çağırılması ilə bağlı heç bir tapşırıq və göstəriş yoxdur və bu məlumatın hardan alınması, kim tərəfindən yayılması bizim üçün qaranlıqdır. Əgər məlumat olanlar, bilənlər varsa, bu məlumatlardan və onu çağıran kimdirsə, bizə məlumat versin, biz də öz növbəmizə tədbir görək ki, Bayram Məmmədovun Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması iddiasında olan adam kimdir və bu adam nədən maraqlıdır? Niyə Bakı Şəhər Baş Polis İdarəsinin adı Bakı Şəhər Baş Polis İdarəsinin aid olmayan məsələdə hallandırılır? AXÇP sədrinin müavini Gözəl Bayramlı iyulun 25-də pasportunu alıb. Gözəl Bayramlı pasportunun verilməsini cəmiyyətin sərt təpkisi ilə əlaqələndirib. AXÇP sədrinin müavini Gözəl Bayramlı iyulun 25-də pasportunu alıb. Bu barədə Gözəl Bayramlı özü Facebook hesabında yazıb. Gözəl Bayramlı pasportunun verilməsini cəmiyyətin sərt təpkisi ilə əlaqələndirib. Stat.
Nəhayət, bugün pasportumu aldım. Məsələyə cəmiyyətin sərt reaksiyası öz təsirini göstərdi. Buna görə də hər kəsə bir daha təşəkkür edirəm. Var olun. Statın sonu. AXŞB sədrinin müavini Gözəl Bayramlı dünən səhhətindəki problemlərlə əlaqədar təcili müalicə olunmasını xatırladaraq qonşu ölkəyə getməsinə problem yaradıldığını yazmışdı. Gözəl Bayramlı 2017-ci ilin mayında Gürcüstandan qayıdarkən Sınıq Körpü Gömrük Keçid məntəqəsində saxlanmışdı. Onun çantasından bəyan edilməmiş 12 min dollar tapıldığı iddia olunaraq barəsində Cinayət Məcəlləsinin 206-cı maddəsi ilə cinayət işi başlandı. Qazax rayon məhkəməsinin hökmü ilə Gözəl Bayramlıya 3 il həbs cəzası verildi. Dövlət əleyhinə çağırışlarda ittiham olunaraq məhkum edilən kriminal az saytın baş redaktoru Anar Məmmədovun işi üzrə Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilən şikayət Azərpoçta saxlanılır. Bu barədə baş redaktorun özü məlumat verib. Dövlət əleyhinə çağırışlarda ittiham olunaraq məhkum edilən kriminal az saytının baş redaktoru Anar Məmmədovun işi üzrə Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilən şikayət Azərpoçta saxlanılır. Bu barədə baş redaktorun özü məlumat verib. Jurnalistin sözlərinə görə şikayətlər təyinat ölkəsinə göndərilmir. Stat. Yəqin ki, mənim Avropa İnsan Hüquqları Məhkəməsinə göndərdiyim məktublar sonradan itdi deyə rəsmiləşdiriləcək. Azərbaycan hökuməti insan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyanın 34-cü maddəsini kütləvi şəkildə pozur. Statın sonu. Azərbaycan Türkiyə üçün viza rejimini aradan qaldırır. Bu barədə Türkiyə mətbuatı Xarici İşlər Nazirliyinin başçısı Mövlüt Çavuşoğlu'na istinadən məlumat yayıb. Azərbaycan Türkiyə üçün viza rejimini aradan qaldırır. Bu barədə Türkiyə mətbuatı Xarici İşlər Nazirliyinin başçısı Mövlüt Çavuşoğlu'na istinadən yazıb. Xarici İşlər Nazirliyinin başçısı bildirib ki, sentyabrın 1-dən Azərbaycan Türkiyə vətəndaşları üçün viza rejimini ləğv edəcək. Bununla bağlı Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin mətbuat xidməti açıqlama yayıb. Açıqlama da deyilir. Xalqlarımız arasında ortaq etnik, mədəni, tarixi köklərə, qardaşlıq və dostluq həmrəyliyinə sökənən Azərbaycan və Türkiyə əlaqələri Ulu Öndər Heydər Əliyevin Bir Millət, İki Dövlət kəlamına uyğun olaraq ən yüksək səviyyədədir. Hər tərəfli inkişaf edən Azərbaycan-Türkiyə strateji tərəfdaşlığı ölkələrimiz arasında viza sahəsində əməkdaşlığın dəyərləndirilməsini və xalqlarımızın sərbəst gediş-gəlişinin təmin edilməsi zəruriyyətini şərtləndirir. Bu baxımdan Azərbaycan Respublikasına 30 günədək müddətə səfər etmək istəyən Türkiyə Respublikasının ümum vətəndaş pasportuna malik vətəndaşları üçün 1 sentyabr 2019-cu il tarixindən etibarən viza tələbi ləğv edilir. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi tərəfindən Türkiyə Respublikasının Xarici İşlər Nazirliyinə viza tələbinin ləğvi ilə bağlı nota ünvanlanıb. Əlavə edək ki, Azərbaycan Respublikası ərazisində 30 gündən artıq qalmaq istəyən Türkiyə Respublikası vətəndaşlarının statusu Azərbaycan Respublikasına müvafiq qanunları ilə tənzimlənir. Türkiyə Respublikası hökumətinin qərarına əsasən bu ölkəyə 30 günədək səfər edən Azərbaycan Respublikası vətəndaşları viza tələbindən azad edilmişdi. Avropa İnsan Hüquqları Məhkəməsi Rəsul Cəfərov, Emin Hüseynov və Səbuhi Qafarovun şikayətlərini təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsi ərizəçilərin Avropa Konvensiyasının 11-ci zəmanət verilən hüququn pozulduğu qənaətinə gəlib və onlara 4500 avro məbləğində pul təzminatı verilməsi barədə qərar çıxarıb. Avropa İnsan Hüquqları Məhkəməsi bugün Cəfərov və digərləri Azərbaycana qarşı işi üzrə qərarını açıqlayıb. Avropa İnsan Hüquqları Məhkəməsi ərizəçilərin Avropa Konvensiyasının 11-ci zəmanət verilən hüququnun pozulduğu qənaətinə gəlib və onlara 4500 avro məbləğində pul təzminatı verilməsi barədə qərar çıxarıb. Şikayət vətəndaş cəmiyyəti fəalları Rəsul Cəfərov, Emin Hüseynov və Səbuhi Qafarov tərəfindən Azərbaycan hakimiyyətinin onların 2011-ci ildə hüquq müdafiə fəaliyyəti həyata keçirmək məqsədi ilə təsis etdikləri İnsan Hüquqları Klubunu qeydiyyata almaqdan imtinası ilə əlaqədar verilib. Hakimiyyətin yekun imtina səbəbi kimi təsis edilmiş QHT-nin təşkilatın sənədlərində qanunun nümayəndəsinin səlahiyyətlərini göstərə bilməməsi göstərilib.
Yerli məhkəmələr təsisçilərin qeydiyyatdan imtina ilə bağlı şikayətlərini təmin etməyə. Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycanın qeydiyyat haqda milli qanun vericiliyinin aydın olmadığını və fərqli təfsirlərə imkan vermədiyini müəyyən edib. Asevirin sabiq sədri Arif Alşanov yenidən Ailə Həyatı qurub. O, Mədəniyyət kanalının aparıcısı, həmçinin televiziyanın solisti Ayşə Məstənova ilə nigaha girib. Asevinin sabiq sədri Arif Alışanov yenidən ailə qurub. O, Mədəniyyət kanalının aparıcısı, həmçinin televiziyanın solisti Ayşə Məstənova ilə nikaha girib. Cütlüyün izdivacdan bir oğlu var. Mənbə bildirir ki, Ayşə Məstənova Arif Alışanov işdən azad edildiyi gün telekanalı tərk edib. Xatırladaq ki, Arif Alışanov bu il yanvarın 15-də Prezident İlham Əliyevin imzaladığı sərəncamla Asevinin sədirliyindən azad edilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə, hələlik.